Mingəçevir şəhərində Gənclər İlk Avropa Oyunlarına Yaradıcı Dəstək layihəsi çərçivəsində festival keçirilib. Gənclər evinin qarşısında təşkil olunan mərasimin keçirilməsində məqsəd region gənclərinin yaradıcılıq imkanlarını nümayiş etdirmək, ölkəmizin ev sahibliyi edəcəyi nüfuzlu beynəlxalq tədbirə ictimai dəstək verməkdən ibarət olub. Festivalın keçirilməsi Avropa Oyunlarına dəstək verməklə yanaşı regionlarda yaradıcı gənclərin üzə çıxarılmasına da xidmət edib. Tədbirdə uşaq və yeniyetmələrin eyni zamanda gənclərin iştirakı ilə idman oyunları, musiqi və rəqslər, qirayət, rəsm və əl işlər nümayiş olunub. Layihə çərçivəsində xüsusi qruplar da hazırlanıb ki, həmin qruplar da layihə çərçivəsində Mingəçevirdə keçiriləcək oyunlar zamanı turistlərə, idmançılara həmin sərgini daha böyük formada sərgiləyəcəklər.